Salam, bir daha hoş gördük siz, hörmətli izleyicilerimiz. Azərbaycanın ilk internet televiziyası olan Kanal 13'dən Soydaş'ın növbəti buraxılışını sizə təqdim edirik. Soydaş bugün bizim için çok önemli olan bir mövzuya nəzər yetirir. Əvvəlki proqramlarımızda da izlədiyiniz kimi, Soydaş'da dünyanın istənilən nöqtəsində olmasına asılı olmayaraq, soydaşımız olan Azərbaycan adını daşıyan, Azərbaycan Türkiyə adını daşıyan və Azərbaycanlı adını daşıyan bütün insanların haqları məhz soydaş vasitəsilə dünya ictimaiyyətinə çatdırılır və onların haqlarının qorunması üçün biz müəyyən çabalarımızı göstəririk. Ən azı bunun informasiya tərəfini dəstəkləməyə çalışırıq. Və bugün də biz soydaşlarımızla bağlı çox önəmli bir məsələyə diqqət edirik, yəni çox önəmli bir məsələyə yer ayırmışıq proqramımızda. Son günlər Moskvada baş verən hadisələr və Azərbaycan vətəndaşı Orxan Zeynalov ətrafında həyata keçirilən vandalizm aktı. Mən bunu əslində belə adlandırıram. Yəni, insanlığa sığmayan hər hansı bir təksirsizlik presumpsiyası nəzərə almadan Orxan Zeynalov haqqında tətbiq olunan o hərəkətlər doğrudan da hər bir Azərbaycan insanını narahat etməyə bilməzdi. İnsan, hər heç kəsə biz cinayət törətməyinə görə haqq kazandıra bilmərik. Amma hər bir şəxsin məhkəmənin hökmü olmadan o şəkildə aşağılanmasını biz qəbul edə bilərik. Özəlliklə, bizim həmvətənimiz olduğuna görə bu məsələyə bir Azərbaycan vətəndaşı olaraq, bir Azərbaycan türk olaraq, bir Azərbaycanlı olaraq fikir bildirməyi özümüzün vətəndaş borcu hesab edirik. Və bu məsələlərlə bağlı bugünkü proqramımızda Azərbaycan Miqrasiya Mərkəzinin hökmdarı Asima xanım Nəsirli iştirak edir. Asima xanım, xoş gəldiniz. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Asima xanım, son hadisələr, yəni Moskvada baş verən hadisələr Azərbaycan hakimiyyətinin Azərbaycanda bizim soydaşlarımızla bağlı, həmvətənlərimizlə bağlı qanunvericilik bazasının nə dərəcədə olduğunu yəni ortaya qoydu sizcə? Əslində, qanunvericilik bazası kifayət qədər imkan verir ki, Azərbaycan dövləti öz vətəndaşlarının hüquqlarını müdafiə etsin. Adicə bir konstitusiyanın 53-cü maddəsinə nəzər yetirsək, orada görərik ki, yazılır ki, Azərbaycan Respublikası Azərbaycandan kənarda yaşayan, daimi və müvəqqəti yaşayan Azərbaycan Respublikasının vətəndaşlarını himayə edir, onlara hamilik edir. Yəni, bu deməkdir ki, harada yaşamasına asılı olmayaraq Azərbaycan Respublikası vətəndaşları dövlət tərəfindən qorunmalıdır. Əslində, diplomatik nümayəndəliklərin, səfirliklərin də missiyası təkcə dövlətlərarası münasibətləri tənzimləmək deyil, həm də öz vətəndaşlarının xarici ölkələrdəki mənafeyini uyğun hərəkət etmək, onların mənafeyini deməli, müdafiə etməkdən ibarətdir. Amma son hadisələr göstərdi ki, əslində, qanunvericilik bazası olsa da, amma ki, səfirliyin Qurban Bayramını əsas gətirib, iki gündən sonra xaricilər, yəni ki, mətbuatda gedən təpkilərdən sonra nota verməsi və əsas gətirməsi ki, Qurban Bayramı iki gün iş günü deyildi, ona görə onlar münasibət bildirmirdilər. Bu, onu göstərir ki, əslində, Azərbaycan Respublikası xaricdə yaşayan vətəndaşlarının vəziyyəti dövlət tərəfindən qorunması elə də ürək açan deyil. Həmçinin xaricdə Azərbaycan diasporları, eyni zamanda xaricdə yaşayan Azərbaycanlar da iş üzrə dövlət komitəsinin deməli, heç bir biz deməli, münasibətini görmədik bu məsələlərlə bağlı. Əslində, Azərbaycan Respublikası vətəndaşı olan Orxan Zeynalova qarşı baş vermiş hərəkətlər təkcə konstitusiyada nəzərdə tutulmuş təksirsizlik prezumpsiyası hüququnun pozulması deyildi. O, həm də Avropa İnsan Hüquqları Konvensiyasıyla nəzərdə tutulmuş bir sıra, yəni ki, hüquqların pozulması idi. Bu, BMT-nin Ümumdünya İnsan Hüquqları Bəyannaməsində nəzərdə tutulan hər kəs, heç kəsin, deməli, heç kəsin insan ləyaqətini alçaldan, deməli, rəftərə və cəzəyə məruz qalmamaq hüququnun pozulmasıdır. Həmçinin cinayət təqibinin gedişində də, deməli, şəxs hətta cinayət törətmiş olsa belə, o məhkəmə tərəfindən təqsirli bilinərək onun barəsində hökm çıxarırsa belə, onun barəsində cinayət təqibi gedişində təhqirlərə yol verilməsi qadağandır. Amma ki, biz görürük və bugün dəqiq bilmirəm, ya dünən, deməli, Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi də münasibət bildirdi ki, bilirsiniz, düzdür, bu ürək açan deməli, hal deyildi, amma ki, söhbət burada ağır cinayət törətmiş şəxsdən gedir. O da çıxışında qeyd edir ki, ağır cinayət törətmiş şəxs.
Adam Orxan Zeynalov şüpheli bilinir. Onun barəsində bu cinayəti törətmək barədə məhkəmənin qərarı yoxdur. Amma ki, Rusiya Hakimiyyət Orqanının, Xarici İşlər Nazirinin bir nümayəndəsi də onu deməli, belə bir şəxs kimi təqdim etdi. Məhkəmənin qərarı olmadan onu cinayət törətmiş şəxs kimi bəli, təqdim etdi. Mən hesab edirəm ki, bu deməli, Rusiyada yaşayan Azərbaycanlılara qarşı Rusiya hakimiyyəti tərəfindən idarə olunan bir siyasətdir və Azərbaycan dövləti də həmin deməli qanunvericilə nəzər tutulmuş normaları əsas götürərək öz vətəndaşlarının mənəfiyini qorumalıdır. Biz tez-tez görürük xaricdə Rusiyada təkcə qəhdilər deyil, Heydərli fondunun Rusiya nümayəndəliyi, belə bir başqa bir təşkilat da var. Rusiya Azərbaycanlı gənclər təşkilatı var orada. Onlar mədəniyyət tədbirləri keçirirlər və biz bu onları tez-tez televiziyada görürük. Amma yaxşı olardı ki, həmin təşkilatlar indiki halda Pakrov bazarının bağladılması ilə bağlı əmlaklarına ziyan vurulmuş bəlkə də minlərlə Azərbaycanlı deməli, minlərlə Azərbaycanlı hüquqlarını müdafiə etmək lazımdır. Çünki burada həm də mülkiyyət hüququnun pozulması baş verir. Mülkiyyət hüququ vətəndaşların yaşama hüququna birbaşa əlaqədar hüququdur. Yəni bu hüquq daha üstün hüququdur və daha çox qorunmalı hüququdur. Ona görə də hesab edirəm ki, Azərbaycan hökuməti dərhal işçi qrupu yaratmalı idi bu hadisələrlə bağlı. İşçi qrupu yaratmalı idi və həmin işçi qrupu Rusiyada yaşayan azərbaycanlıların deməli kimlərə ki ziyan dəyib və onların sayını müəyyən etməliydik. Hansı kimə nə qədər ziyan dəyib, həmin ziyanın həcmini müəyyən etməliydik və bu ziyanın deməli ödənilməsi üçün kompensasiyanın ödənilməsinə bağlı hüquq çərçivəsində müraciət olunmalıdır və lazım gələrsə Avropa İnsan Hüquqları Məhkəməsinə gedilməlidir. Çünki Rusiya özü də deməli Avropa Şurasının üzvüdür. O insan hüquqları və azadlıqları haqqında konvensiyanı ratifikasiya edib və o onun ərazisində həmin konvensiyanın Azərbaycan Respublikası vətəndaşlarına münasibətdə bir sıra deməli normaları pozulub və Azərbaycan hökuməti özü əgər Rusiyada deməli işçi qrupundan da əlavə, yəni ki Rusiyada yerləşən miqrasiya təşkilatları var, qurumları var. Bəli, onlara deməli maliyyə ayıra bilər ki, onlar şəxsən bu işlərlə məşğul olsun. Mən yəni buna qanunvericilik bazası imkan verir, sadəcə olaraq deməli dərhal işə başlamaq lazımdır. Yəni, mən qanunvericilik bazasına ona görə proqramın əvvəlində işarə etdim ki, səhv etmirəmsə, 2002-ci ilin dekabrın 27-sində belə bir qanun qəbul olunmuşdu. Xaricdə yaşayan azərbaycanlılarla bağlı dövlət siyasəti qanunu. Həmin qanunda qeyd olunurdu ki, kimlər xaricdə yaşayan hansı kateqoriya insanlar Azərbaycanda hesab olunurlar. Onların içərisində Azərbaycan Respublikası vətəndaşları və onların övladları, vaxtilə Azərbaycan Respublikası vətəndaşı olanlar və onların övladları və Azərbaycan SSR vətəndaşı olanlar və onların övladları adlı kateqoriyalar var idi. Yəni, bizim proqram soydaş adından da göründüyü kimi dünya azərbaycanlılardan xitab edir. Yəni, dünyada bu günləri Azərbaycan Respublikasının yeni seçilmiş prezidenti İlham Əliyev vaxtilə dünya azərbaycanlılarının kongresində qeyd edirdi ki, Azərbaycan 50 milyon insanın vətənidirsə, ona görə mən bayaqlar qanunvericilik bazasındakı naqisliklərə işarə edirəm. Əslində, naqisliklərə işarə etmədim, sizdən soruşdum onu. Yəni, bizim üçün, bizim proqram üçün, proqramın müxatəbi olan proqramı izləyən insanlar üçün bir soydaş faktoru var. Bu soydaş faktoru heç də millətçilik faktoruna əsaslanmır. Yəni, dünyada yaşayan hər kəs Azərbaycan adı var üstündə. Biz onları özümüzə soydaş hesab edirik. Elə proqramımızın bu yerində həmin soydaşlarımızdan birinə bağlanmaq istəyirik. Skype xəttimizdə Türkiyədə əslən borsalda olan gənc jurnalist və eyni zamanda siyasi məsələlər üzrə mütəxəssis Hakim Zəbaroğludur. Hakim bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, çox sağ olun. Təşəkkür edirik. Hakim bəy, biz hal-hazırda soydaşlarımızla bağlı qanunvericilik məsələlərinə toxunduq. Əslində, bizim bugünkü mövzuya müraciət eləməyimizin belə deyək, səbəblərindən biri də hələ 2 ay bundan öncə biz Borsalda bir daha müəyyən soydaşlarımızla bağlı müəyyən problemlərlə üzləşmişdik. Nədən ibarət idi? Biz nə qədər soydaşlarımız hansı ölkədə yaşamasından asılı olmayaraq, o ölkə qanunlarına həmişə tolerant, o ölkə qanunlarına həmişə riayət ediblər və o ölkənin insanları həmişə tolerant yanaşıblar. Amma ara sıra
bizə qarşı müəyyən bayaqları hörmətli proqramımızın qonağı Asimə xanım da qeyd etdiyi kimi müəyyən siyasi motivlər əsasında bu kimi bəhanələr ortaya gəlir, yəni hüquqi bəhanələr ortaya gəlir. Mən istəyərdim ki, siz bir gənc araşdırması kimi eyni zamanda Qaraçöp xalqının səsi adlı bir rubrikanız da var Aydın Səsdə. Mən istəyərdim ki, gənc araşdırması kimi Borsaldakı yaşayan soydaşlarımızın problemini də bizim soydaşın izləyicilərinə çatdırardınız. Çox sağ olun. Mən bu məsələyə keçməzdən əvvəl dünya müsəlmanların və o cümlədən Azərbaycan xalqının yaxın keçmiş Qurban bayramını təbrik edirəm. Bugün 18 oktyabr günüdür. Bugün təsəvvür edirəm ki, Azərbaycanda ikinci böyük bir bayram yaşanır. Ona görə ki, hələ 20-ci əsrin birinci yarısında qurmuş olan mərhum ulu öndərimiz Məmməd Əmir Rəsulzadənin 28 may günü devləti bugün artıq Sovetlər Birliyindən 91-ci 18 oktyabr günü rəsmən ayrılmışdır. Yəni bu da artıq ikinci böyük bir bayramımızdır demək olar. 28 mayın davamı 18 oktyabrdır. Bəli, bizim bilirsiniz Gürcüstanda yarım milyondan çox Azərbaycanlı yaşayır. Bu o deməkdir ki, Gürcü millətindən sonra ikinci qeyri-Gürcü milləti olaraq Azərbaycanlılar çoxunluq təşkil edir. Bilirsiniz ki, bu Azərbaycanlılar da yaşayış bölgəsi olaraq baxsaq bir kütləvi bir yerdə yaşamırlar. Təbii ki, fərqli bölgələr olmaqla və borçalı adlıymışıq. Bu da bu yaşam yerləri harbisi 100% üzərindən götürsək, 85-90% demək olar ki, kənd yerlərində məhsullaşırlar, yaşayırlar. Kənd yerində əsas əmək məşğuliyyəti nədir? Bildiyimiz kimi əsas kənd əmək məşğuliyyəti vardır. Bir, təsərrüfatla bağlı olan əmək məşğuliyyəti, iki, heyvandarlıq biraz doğru cümlədə olsa malqara. Bugün son vəziyyət onu göstərir ki, vəziyyət heç də yaxşı deyil. Ona görə ki, təsərrüfatla bağlı problemimiz əvvəllərdə oldu. Bu o qədər demək olar ki, mediada açıqlanmadı. Elə də qaldı, nə kimi problemlər oldu. Biraz bunu açıqlama gətirsəm, belə bir problemlərimiz oldu. Bugün artıq təsərrüfatla kənd yerində bilirsiniz ki, kənd yerində təsərrüfatla bağlı uyğun bir şərait var. Amma ki, hal-hazırda o şərait də yoxdur. Ona görə ki, bugün artıq təsərrüfat xalqın əlindən çıxmış bir vəziyyətdədir. Yəni ki, keçən verilişimizin qonağı olan Qeyrət Xalq Hərəkət Partisinin sədri Əlibar Əsgərov çox gözəl bir vurğulama elədi ki, torpaqlar dolayı yollarla xalqın əlindən çıxmışdır. Və mən bu fikirlə həmfikirəm ki, belə olmuşdur. Artıq demək olar ki, xarici şirkətlərin, yəni ki, türklərin və eyni zamanda ərəblərin əlindədir. Xalq istəmədən bu sahədən uzaqlaşmışdır. Bu, xalqın yaşamına bağlı olan bir sıxıntı deməkdir. Yəni ki, bugün artıq siz təsəvvür edin, bir buğda iyi satın alırlarsa, onu satın alırlarsa bu xalqın kənd yerində vəziyyəti necə ola bilər? Yəni, ikinci əsas problemimiz və mənim Aydın Səsdə yazdığım Qaraçöp xalqının səsi olaraq yazımda bundan bəhs edirəm ki, əsas problemimiz təbii ki, problem çoxdur. Təhsillə bağlı olsun, bu yataqla bağlı olan problemindən bəhs etsəm, burada bunu demək istərdim ki, bugün əsas həqiqətən problem olaraq torpaqdan ziyadə problemimiz yataqla bağlı. Yəni, yataqla bağlı nədir? Bilirsiniz ki, bugün Gürcüstanda yataqlar artıq Gürcü millətinin əlindədir. Yəni, heç bir Azərbaycanın əlində şəxsi yataq yeri yoxdur. Yəni, bu da ki, son dönəmdə demək olar ki, Azərbaycanda yataqların qiymətləri xüsusi, yəni qanunsuz deyə bilərdim buna ki, yüksək səviyyədə qalxmışdır. Bilirsiniz, Gürcüstan, mən bunu da vurğulamaq istərdim ki, Gürcüstan son dönəmdə heyvandarlığı ilə dünyada tanınmaqdadır. Yəni, artıq demək olar ki, xaricə buradan ixrac olur. Yəni ki, əsas 7 dövlət buradan çıxardır. Yəni, bu da ki, xüsusi demək olar ki, burada inkişaf bəlli bir səviyyədədir. Yəni, bu inkişafda etdirən kimlərdir? Yəni, açıq danışsaq, burada əsas inkişafda elətdirən belə bir Azərbaycanlılar. Gürcülər çox az. Bəli, Borsalı Gürcüstanın əsas kənd sərfatı, belə deyək, məkanı sayılır Borsalı. Bəli, bəli. Yəni ki, uyğun bir şərait var, bilirsiniz, bu heyvandarlıq sahəsində olsun, sitər təsərrüfat sahəsində olsun. Yəni ki, ikinci problem olaraq dediyim bu heyvandarlıqla bağlı olan bir şeydir, yəni yataqla bağlısı olan bir şeydir. Burada da ki, belə bir problem var. Son 1-2 ildə olan problemdir deyərdim. Çünki yazıları belə yazmışdım ki, 5 il əvvəl bu yataqların qiymətinə, bugünkü gün yataqların qiymətini mübahisə etsək, belə bir fərq var. Bugün normal bir yataqın qiyməti 15 minindən başlayır, lajdan başlayır və bu məbləğ 40 minə, 50 minə qədər gedir. Bu sadəcə
bir illik değil. Sadece 6-7 ay. Hakim Bey, Borsalı'dan, Qaraçöp'den, yani Gürcistan'da yaşayan Azerbaycanlılardan köç meseleleri necədir? Onların son zamanlar köçü artıb mı? Ya geriye dönüş mü var? Yani bu barədə istəyərdin kısaca da olsa məlumat verəsiniz. Çox sağ olun. Belə bir hal var. Hal-hazırda düzdür. Görünən odur ki, köç yox deyildir. Amma ki, mən təsəvvür edirəm, köçün olmamasının əsas bir səbəbi var. Yəni, daha məsələ, 6-7 il əvvələ geçsək, köç daha çox olmuşdur. Səbəb nə idi? Yəni, bugün, təbii ki, bir çox köç etmək istəyənlər var, edə bilmirlər. Nəyə görə? Məsələ, Azərbaycana köç, bilirsiniz ki, bu yaxın dönəmdə Azərbaycana xeyli bir köç oldu. Və bugün köçün qarşısı alınmışdır. Nə kimi alınmışdır? Yəni, köçən də, məsələn, Azərbaycan bölgəsinə gedən istəyər ki, orada vətəndaş olsun. Vətəndaş olmasa orada qalmaq hüququ 3 aydan polis kimi qalmaq bir hüququ var. Fərq eləməz bu Borçalılardır və ya Türkiyədən. Yəni, bu qanun, artıq bu qanunla bu xalqın qarşısı alınır. Ona görə köç olmur. Yəni, köç, yəni o demək deyil ki, bu xalqın qidaranı o yaxşı bir səbəb. Yəni, mən bu fikirlə razı deyiləm doğrusu. Yəni, bugün köç yoxdur, söhbəti tamamilə yanlış bir fikirdir. Hər halda iqtisadi sıxıntılar üzündən köçün olması labüddür. Əslində bizim Gürcistanda yaşayan Azərbaycanlılarla bağlı fərdi düşüncələrimiz bundan ibarətdir ki, biz Gürcistan demokratiyasına, Gürcistan cəmiyyətinə o insanların inteqrasiyasının tərəfdarıyıq. Amma təbii ki, o insanlar arxalarında bir Azərbaycan hökumətini hiss eləməlidirlər. Siz bir Gürcistanlı Azərbaycanlı, bir soydaşımız olaraq Azərbaycan hakimiyyətindən, rəsmi Bakıdan istəkləriniz nədir? Bir, hər halda sizin də bir vətəndaş kimi, bir soydaş kimi. Çox sağ olun. Bilirsiniz, hal-hazırda xalqın əsas istəyi nədir? İstəyər ki, Azərbaycanın da vətəndaşı olsunlar. Bugün elə ziyalılarımız var, bugün buraxın sadə xalqı. Ya, bugün ziyalılarımız belə, yəni, gerçək odur ki, Azərbaycan vətəndaşları ala bilmirlər. Yəni, bu fakt, həqiqətdir. Yəni, bu, istərdim ki, yəni, bu sahəyə geniş bir vaxt ayrılsın. Yəni ki, normal vətəndaşı olaraq bir kəmə, yəni, ziyalılarımız bir oxuyub, yəni, bir iş sahibi ola bilmirlər. Bugün 4 il müddətinə demək olar ki, boşuna otururlar. Yəni, hər halda bizim düşüncəmiz budur ki, həmin cəmiyyətdə inteqrasiya olunsun, həmin cəmiyyətdə burada təhsil alıb dönsələr də həmin cəmiyyətdə yaşasınlar. Yox, şəxsən mənim bildiyimə görə Bakıda 7000-ə yaxın Gürcistan mənşəli Azərbaycanlımız var ki, onlar hələ də vətəndaşlıqları yoxdur. Nəinki Gürcistan, Azərbaycan vətəndaşlıqları da yoxdur. Hər halda bu problemlərin həll olunması vacibdir, yəni soydaşlarımızın problemləri kontekstində. Hər halda sizin son araşdırmalarınıza yenə dönmək istəyirəm. Bu barədə konkret olaraq nə təklif edirsiniz? Yəni problemlərin həlli yönündə. Bu barədə yazılarımda da bəlli bir şeylər demək istədim də. Bu, indi belə bir problemlərin həll olması istəyirəm. Əsas doğrudur, fərq eləməz. Yenə Azərbaycanda fəaliyyət göstərir ya Gürcistanda. Gürcistanda belə bir o mənadan sıxıntı olmaz görürəm, güldürürəm təhsilə. Bugün bilirsiniz, təhsilə çox ciddi bir sıxıntı var. Yəni ki, bugün Gürcistan vətəndaşı olan biz, qeyri-gürcü vətəndaş Azərbaycanlılar, devlətin dəyərli bir qurumlarında çalışan yox. Yəni, bu da fakt. Yəni, bugün onun üçün deyirəm ki, əsas Azərbaycan belə vəziyyət qarşısında ən azından bizim ziyalılarımız Azərbaycanda fəaliyyət göstərə bilsin tərəfindədir. Yəni ki, yəni belə bir fakt var. Yəni, bugün orada bitirən, bugün artıq son zamanlarda artıq Türkiyədə oxuyurlar doğrusu. Yəni ki, qutaranların Azərbaycanda %90% demək olar ki, Aydın Hakim Bey, bizim hər halda əlimizdən gələn bu məsələnin informasiya tərəfini işıqlandırmaqdır və informasiya dəstəyi olmaqdır. Dünyanın hansı nöqtəsində asılı olmayaraq, biz soydaşlarımızın hüquqlarının ən azı informasiyasını çatdırmaqdan ötürü onların hüquqlarının təmini yönündə əgər az da olsa xidmətlərimiz olursa bundan sevinirik. Sizə uğurlar arzulayırıq və soydaşın studiyasına qayıdırıq. Buyurun, buyurun Hakim Bey. Biraz da geniş olsa demək istərdim ki, yataqların qiymətlərinin xüsusi olaraq qalxması bu xalqın çox böyük bir narazılığına səbəb olmuşdur. Və xalq qısa bir sürədə bunun sözünü istəyirlər. Eyni zamanda bunun devlətin xəbəri olunmadığı görüşündədir. Yəni bir an öncə bunun xəbəri olsun və bu qiymətlərinin inməsi üçün xüsusi tədbirlər görülsün. Yəni, bu həqiqətən, bu da artıq torpaq, təsərrüfat kimi bir problemə dönüşdüyü zaman çox yaxın bir əsaslar ortaya çıxarırlar. Yəni, biz inanırıq ki, bu məsələ ilə bağlı Gürcistan hakimiyyətinin də
mövqeyini eşidəcəyik son zamanlar. Çünki Qorsanı ilə Gürcüstan Azərbaycanlarıyla bağlı kifayət qədər qurumlarımız aktiv fəaliyyət göstərirlər. Onlar bu məsələni yayacaqlar təbii. Bu yataqların yeri o qədər qalxıb ki, artıq xalq ikinci bir variant axtarır. Ya, bu variant nədir? Ya, o qədər haqsızlıq var ki, Həzrət Əlinin belə bir sözü var, deyir, haqsızlığı görüb ona səssiz qalmaq iki qat haqsızlıq etmək. Yəni ki, bugün xalq artıq yataqların qiyməti ilə bağlı o qədər narazılığa şey olub ki, artıq Azərbaycan tərəfə mülkü ilə keçmək istəyirlər, amma konstitusiyada belə bir mülkü ilə keçib saxlama gibi bir qanun olmadığına görə bundan yararlana bilmirlər. Yəni, ikinci variant var. Başa bu millət neylə mi? Təsərrüfat əlindən çıxdı, ya, bu millətin əlavə bir gəlir mənbəyi yoxdur, yaşam necə sürdürəcək? Yəni bu məsələ öz həllinin tapısının tərəfindəyim məndə. Mən də xalq kimi xalqın narazılığı ilə eyni fikir. Oldu Hakim bəy, çox sağ olun, maraqlı problemlərə işarə etdiniz. Biz arzu edirik ki, bir daha arzu edirik ki, ümumiyyətlə soydaşlarımızın problemlərini eşitmək. Əgər problemlərini eşitdiyisə, soydaş yenə də o problemləri işıqlandırmağa hazırdır. Təşəkkür edirik, çox sağ olun. Allah amanında Hakim bəy. Sonunda Gürcüstan Azərbaycanlıları adından sizə çox sağ olun. Deyirəm ki, bu məsələni işıqlandırırsınız. İnanıram ki, bundan sonra bəlli bir yerdə borcumuzdur Hakim bəy. Borcumuzdur. Sağ olun. Allah amanında bir daha salam və sayğılarımızı çatdırın bütün soydaşlarımıza. Studiya qayıdırıq və hörmətli Asima xanımla söhbətimizi davam etdiririk. Sizin Azərbaycan Miqrasiya Mərkəzi, təbii ki, soydaşlarımızla bağlı, dünyada yaşayan azərbaycanlılarla bağlı, xüsusilə Azərbaycan vətəndaşı olanlarla bağlı müəyyən fəaliyyətlər həyata keçirir. Son hadisələrlə bağlı siz Moskva ilə və Rusiya ilə müəyyən əlaqə qurmuşsunuzmu bu problemin araşdırılması ilə bağlı? Azərbaycan Miqrasiya Mərkəzi olaraq əlaqə qurulub Rusiyada yaşayan Azərbaycan və Azərbaycanlılarla bağlı. Onlar da şikayət ediblər ki, 12 saatdan çox bəzilər əksəriyyəti, yəni 12 saatdan çox onlar polis deməli idarələrində qanunsuz olaraq saxlanılıblar və çoxlarının əmlakına ziyan dəyib. Amma ki, konkret olaraq hansı bir təşkilatlarla və s. biz əlaqə qurmamışıq. Amma ki, bizə müraciət edən var, deməli, Rusiyada yaşayan azərbaycanlılar. Onların bəzilərində qayıdanlar da var onlardan. Yəni ki, biz onlara da kömək edirik. Bəziləri qeydiyyatdan çıxıb gəlirlər. Bəziləri ümumiyyətlə qeydiyyatsız yaşayıblar orada. Yəni ki, həmin hadisələrdən sonra yox, həmin hadisələrdən əvvəl də yəni ki, bu problemlər var idi onlarla bağlı. Hı-hı. Amma mən hesab edirəm ki, artıq bu hadisələrdən sonra azərbaycanlıların Azərbaycana kütləvi qayıdışı baş verəcək. Yəni siz bunu gözləyirsiniz? Mən gözləyirəm ki, bəli, çünki onlar özlərini təhlükədə hiss edirlər orada. Ona görə də orada hansı ki, onların bəziləri Azərbaycan deməli Rusiya vətəndaşı olan azərbaycanlılardır. Amma əksəriyyəti isə deməli orada ya müvəqqəti yaşayan azərbaycanlılardır, ya daimi yaşayan azərbaycanlılardır, ya bəziləri də ümumiyyətlə deməli leqal, yəni ki, qanuni olan, yəni ki, Azərbaycan Respublikasının vətəndaşları. Yəni qeydiyyatdan keçənlər, belə deyək, Rusiya qanunları. Yəni ki, bəli, viza, yəni ki, əcnəbilər Rusiya ərazisində iş fəaliyyətlə məşğul olmalı üçün onlar iş icazəsi almalıdırlar. Bunlar icazə alanlardır, dediyiniz. Bəziləri icazə alanlardır, amma ki, onların içində icazə almayanlar da, yəni ki, var. Var mı sizdə statistikası, nə qədər icazə alan var, nə qədər? Bizdə o statistika yoxdur, xeyr, bizdə o statistika yoxdur. Amma ki, biz gözləyirik ki, deməli, deməli Rusiyadan Azərbaycanına kütləvi deməli, axın baş verəcək və hansılar ki, istəyirlər ki, onlar Rusiya ilə deməli yaşasınlar, Rusiyada yaşasınlar, öz gələcək həyatlarını Rusiyaya qursunlar ya bizneslərini orada həyata keçirsinlər. Artıq Rusiyada baş verən hadisələr və Azərbaycan sırf bir deməli şəxsə qarşı baş vermiş, törədilmiş cinayəti bütün deməli millətə qarşı yönəltmək, bütün azərbaycanlılara qarşı yönəltmək artıq onu göstərir ki, gələcəkdə deməli bu hallar baş verəcək. Əslində yəni ki, nə demək istəyirdim? Əgər Rusiya dövləti istəyirsə, o viza tətbiq eləyə bilər, yəni ki, MDB ölkələrinə Azərbaycan daxil olmaq. Amma sırf Azərbaycanlara qarşı münasibətdə ki, bu fikirlərin səsləndirilməsi, bu
sırf ayrı seçkilik yani ki xarakterlidir və dövlətin Rusiya dövlətinin özünün də göstərdiyi ödəliklərə ziddir. Eyni zamanda Pakrov bazarının bağlanmasına bağlı məhkəmə qərarı da mən hesab edirəm ki, siyasi sifariş əsasında olub. Çünki həmin bazarı icarə müqaviləsi olub və qanunu yəni ki, əsasda fəaliyyət göstərib. Bundan əvvəl Rusiyanın miqrasiya orqanları, hüquq mühafizə orqanları görmürdülər ki, həmin bazar fəaliyyət göstərir ya orada. Sadəcə olaraq bir deməli şəxsə qarşı baş vermiş cinayəti onlar bütün azərbaycanlılara qarşı bütün Azərbaycan deməli sırf onların əmlakına qarşı onların bizneslərinə qarşı yönəldiblər. Biz şəxsən sizdən soruşmaq istəyirəm Asimə xanım. Sizcə bu Orxan Zeynalovun cinayət əməli belə deyək. Onların dili ilə desək cinayət faktı ya məsələn Yeqor Şerbakovu öldürülməsi faktı. Onun öldürülməsi faktı. Öldürülməsi faktı deyək. Bu baxın müxtəlif videolar yayılıb. Aha. İnternet şəbəkələrində. Bir hüquqşünas kimi sizin nəzərinizdə o videoların çəkilməsi, qabaqcadan bu məsələnin şişirdilməsi üçün müəyyən hazırlıqların görülməsinə dəlalət edirmi? Mən hesab edirəm ki, bu sırf deməli bu idarə olunan bir prosesdir ki, onun tutulması, nazirin otağına gətirilməsi, deməli və onun çək bu yəni ki bu çəkilişlərin aparılması və kütləvi informasiya vasitələrinə verilməsi onu yəni göstərir ki bu əvvəlcədən hazırlanmış bir deməli bəli hazırlanmış ssenaridir. Eyni zamanda yəni ki Orxan Zeynalovun orada yəni qeyd edilir ki orada qeyd edir ki bu cinayətin törətməsini etiraf edir. Onun üzərində fiziki təzyiq verildi. Yəni ki fiziki təzyiq, yəni o bu etirafı fiziki təzyiq altında edib. Yəni ki bu o demək deyil ki o bu hadisəni törədib. Amma sonradan o bəli etiraf elədi ki, bu törətməyib, sadəcə olaraq təzyiq altında. Yəni ki onun yerində təkcə o yoxdur, digər şəxslər də olsaydı, onlar da etiraf etmiş olardılar. Çünki onun deməli biz özümüz də televiziyaya baxanda həmin deməli materiallara görürük ki, onun boynunun üzərinə ayağı ilə həmin onun deməli. Ümumiyyətlə mən bayaqları verilişin əvvəlində dedim, vandalizmdir, vəhşilik idi. Onu həqiqətən də hər hansı bir hüquq mühafizə orqanında insanların hüququnu qoruyan bir insan üçün onu iddia edir. Polis, amonçu, onlar qanununu qoruyan şəxslərdir. Onlar qanunu keçiricilərdir. Amma ki, onlar qanuna zidd olaraq, yəni ki, o hərəkətlər şəxsin, bir insan, Orxan Zeynalov Azərbaycan Respublikasının vətəndaşı olmasın, Rusiya Respublikasının vətəndaşı olsun və Rus olsun, millətinə görə fərqi yoxdur. Fərqi yoxdur. Bu, insan ləyaqətinin alçaldılmasıdır, bu, ona qarşı təhqirdir və eyni zamanda da, yəni, bu işgəncəyə bərabər tutulan bir haldır, yəni ki, buna görə də o, mən hesab edirəm ki, ona, yəni ki, layiqli hüquqi yardım göstərilməlidir və həmin hüquq mühafizə orqanlarının hərəkətlərindən də məhkəməyə şikayət edilməlidir. Asimə xanım, son günlər, elə bu bir neçə günün sözüdür, müxtəlif dünyada yaşayan bizim soydaşlarımızın Azərbaycanın diaspora ilə bağlı, Azərbaycan hakimiyyətinin diaspora ilə bağlı şikayətlərinə təpkilər var. Siz necə görürsünüz? Diaspora ilə fəaliyyət ölkədə qənaətbəxş hesab oluna bilərmi? Yəni, sizin bu sahədə nə kimi fəaliyyətləriniz var? Tutaq ki, miqrasiya mərkəzi də diaspora ilə fəaliyyət göstərir. Siz bu yöndə bir qeyri-hökumət təşkilatı olaraq nə kimi fəaliyyət göstərirsiniz? Azərbaycanlılarla bağlı. Biz Azərbaycan miqrasiya mərkəzi olaraq Azərbaycan miqrasiya mərkəzinə müraciət edən hər bir yəni ki şəxsə öz missiyasına uyğun olaraq, yəni ki əcnəbi yaxud vətəndaşlığı olmayan şəxs, yaxud Azərbaycan Respublikasının vətəndaşı olub sənədsiz olan şəxs, yaxud Azərbaycan Respublikasının vətəndaşı olub xaricdə yaşayan şəxs, yaxud xaricə getmək istəyən şəxs, sərhəddə problemləri olan şəxs, hər bir şəxsə hüquqi yardım göstəririk. Hüquqi yardımı həm də onların təkcə qeydiyyat məsələlərlə bağlı göstərmir. Biz həm də onların sosial deməli müdafiəsi ilə bağlı hüquqi yardım göstəririk. Amma diasporaların işte sırf böyük deməli bir iş olmalıdır əslində. Həm də bu təkcə diasporaların işi vətəndaşların sosial və digər hüquqlarla bağlı deyil, həm də ki siyasi deməli əlaqələrə bağlanmalıdır. Əslində isə vətəndaşlar bizə müraciət edən vətəndaşlar o qədər də razı deyillər. Yəni ki, xaricdə olan diasporaların işindən ki, diaspora qurumlarının da. Bəli, diaspora qurumlarının işindən razı deyillər və kifayət qədər yardım ala bilmirlər. Kifayət qədər bəlkə də həmin diasporalarda
mütəxəssis çatışmazlığı var bəlkə də. Bu ondan qaynaqlanır. Mən bu barədə deyə bilmərəm. Amma ki sırf proqram işlənməlidir. Bəli, təkcə siyasi məsələlərlə bağlı deyil, təkcə bəyanatlar verməklə bağlı deyil, təkcə mədəniyyət tədbirlərinin keçirilməsi ilə bağlı deyil. Eyni zamanda vətəndaşların hüquqlarının qorunması ilə bağlı, xaricdə təpkiyə məruz qalan, təqibə məruz qalan, ayrı seçkiliyə məruz qalan Azərbaycan vətəndaşlarının hüquqlarının qorunması ilə bağlı proqramlar həyata keçirilməlidir. Aydın. Yenə də qayıdıram sizin ixtisasınıza. Sizin fəaliyyətləriniz bayaqları qeyd etdiyim ki, hansı qanunvericilik aktları ilə tənzim olunur? Azərbaycan Miqrasiya Mərkəzinin fəaliyyəti. Qeyri-hökumət təşkilatları, İctimai Birliklər və Fondlar haqqında Azərbaycan Sırf Respublikası. Sırf miqrasiya ilə bağlı fəaliyyətiniz. Azərbaycan Miqrasiya Mərkəzi. Bu təkcə bir qanundan ibarət deyil. Bu Azərbaycanın Miqrasiya Məcəlləsi. Amma mən təşkilatın fəaliyyətini nəzərdə tuturdum ki. Yox, mən Miqrasiya Məcəlləsini elə toxunmaq istəyirəm. Azərbaycan Miqrasiya Məcəlləsi. Miqrasiya Məcəlləsi avqustun 1-dən qüvvəyə minir. Amma bundan əlavə Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalar var. Tutaq ki, vətəndaşlıq hallarının azaldılması haqqında BMT konvensiyası var. Qaçqınların və məcburi köçürülənin statusu haqqında konvensiya var. Bundan əlavə deməli immiqrasiya haqqında qanun var. Qaçqın və məcburi köçürülənin statusu haqqında qanun var. Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi haqqında qanun var. Azərbaycan Respublikasının vətəndaşlığı haqqında qanun var. Təkcə bu qanunlar yəni ki 1-2 qanundur. Biz bu qanunların sayını çoxalda da bilərik. Qanunlar külliyyatı var da təbii ki bu sayədə. Və bu qanunvericilik bazasını siz kifayət hesab edirsinizmi bu fəaliyyətləri tənzimləməkdə ötürü? Qanunvericilik bazası baza özü mövcuddur, amma ki amma elə çatışmazlıqlar və ziddiyyətli hallar var. Amma ki, vətəndaşlığı olmayan şəxslər, məsələn, Azərbaycan ölkəsində yaşayan vətəndaşlığı olmayan şəxslər var ki, siz bayaq da qeyd etdiniz. Məsələn, elə insanlar var ki, onlar Gürcüstanda doğulublar, amma hal-hazırda Gürcüstan ölkəsinin vətəndaşı deyillər. 91-ci ildən sonra Azərbaycan ölkəsinin ərazisinə gəliblər və hələ də vətəndaşlığı olmayan şəxslərdirlər. Hətta hərbi xidməti keçib, ondan sonra hərbi xidməti qaytarılan insanlar var. Bəli, onların hərbi biletləri var. Azərbaycan ölkəsinin ərazisində hərbi xidmət keçmələrində hərbi biletləri var, amma onların deməli vətəndaşlığını təsdiq edən sənədləri yoxdur. Ümumiyyətlə şəxsiyyətlərin təsdiq edən sənədləri də olmayanlar var. Onların arasında xəstə insanlar var. Onların arasında əslində birinci, ikinci, üçüncü qrup əlilliyə uyğun olan insanlar var ki, amma onlar bu əlilliyi ala bilmirlər. Onlar dövlətin müdafiəsindən, təminatından məhrumdurlar. Bax, bu deməli hallar qanunvericiliklə nəzərdə tutulmayıb. Qanunvericilikdə boşluqdur və onlar belə deyək də ölkə işləyə bilmirlər, şəxsiyyətlərini təsdiq edən sənəd yoxdur. Şəxsiyyəti təsdiq edən sənədləri olanlar da onlar üçün fərdi icazə alınmalıdır. Çünki onlar Azərbaycan vətəndaşı deyillər. Və o fərdi icazə, heç kəs də fərdi icazə alıb vətəndaşlıq olmayan şəxsi işə götürmür. Onlar onun əvəzinə Azərbaycan vətəndaşını işə götürürlər. Özlərini işə götürənlərə hansı daha rahatdırsa onu götürür. Ona görə də onlar həm işsiz qalırlar, həm dövlətin müdafiəsindən məhrumdurlar və belə deyək ki, çox acınacaqlı vəziyyətdə yaşayırlar. Yəni bizim təşkilatın qeydiyyatında belə insanlar da mövcuddur və onların sayı 100-ə yaxındır bəlkə də və biz onları təkcə şəxsiyyət vəsiqəsinin təmin edilməsi ilə bağlı deyil, həm də ki, onların sosial müdafiəsinin Azərbaycan Respublikasının vətəndaşları ilə bərabər tutulması üçün məhkəmədə mübahisələndirilməsi ilə bağlı məsələlər qaldırırıq. Çox gözəl, bayaq bir şeyə işarə etdiniz. Yəni, ola bilsin ki, yaxın aylarda, yaxın həftələrdə Rusiyadan azərbaycanlıların köçü ilə qarşılaşa bilək. Təbii ki, bu Azərbaycan cəmiyyəti üçün böyük sosial partlayışa səbəb ola bilər. Çünki bizim orada insanlarımız qeyri-rəsmi rəqəmlər 2 milyon azərbaycanlının Rusiyada müxtəlif regionlarda. Amma əslində azərbaycanlılar çoxdur orada. 2 milyondan da çox. 2 milyondan da çox. Bu çox böyük rəqəmdir təbii ki və biz çox yaxşı bilirik ki, çox ailələrin elə çörəyi, azuqəsi məhz Rusiya bazarlarında təmin olunur. Nə gözlənir sizcə? Bu Azərbaycan üçün nə vəd edir? Yəni, işsizlik arta bilər Azərbaycanda onların qayıdışını. Eyni zamanda Rusiyada yaşamaqla Azərbaycana maliyyə, öz ailələrinə maliyyə yardım etməklə, həm də Azərbaycan iqtisadiyyatına onlar deməli inkişafına kömək edirlər və bu
bu kəsilə bilər, yəni ki, bu məsələlərdə geriləmə ola bilər, işsizliyin artması baş verə bilər. Bu, Azərbaycanın yəni ki, maliyyə cəhətdən və iqtisadi cəhətdən problemləridir. Digər tərəfdən isə problemlər ondan ibarətdir ki, bu onların qeydiyyat məsələləri var ki, onların bəziləri qeydiyyatdan çıxıblar, gediblər. Onların bəziləri orada qeydiyyata düşməyiblər. Bəziləri onların deməli vətəndaşlıq haqqında qanun qüvvəyə minməmişdən əvvəl gediblər. O SRİ pasportunu andılar və Rusiya vətəndaşlığını əldə eləyə bilməyiblər. Onların bəziləri və onların ölkəyə qayıtması problemlidir. Yəni onların nə Azərbaycan Respublikası vətəndaşlığını təsdiq edən şəxsiyyət təsdiqlənən sənədləri var, nə də Rusiya vətəndaşlığını əldə ediblər. Və onların sərhədi onlar necə qaydadırlar? Bax bu problemli məsələlər və dövlət sistemli problemlər. Bəli, dövlət o problemlərin həlli üçün də müəyyən addımlar atmalıdır ki, həmin şəxslərin şəxsiyyət təsdiq edən sənədlərlə təmin olunması üçün bax səfirliklər bu istiqamətdə də, diasporalar bu istiqamətdə də fəaliyyət göstərməlidirlər. Hər halda bu məsələdə ən böyük yük Azərbaycan hakimiyyətinin üzərinə düşür. Təbii, amma yəni ki, qeyri-hökumət təşkilatları da, yəni ki, ixtisaslaşmış qeyri-hökumət təşkilatları da bu sahədə yardımcı ola bilərlər. Yəni bəli, ki, bəs. Sonda bir sual vermək istəyirəm və təbii ki, bu ola bilsin sizin ixtisasınızla, sizin fəaliyyətinizlə bağlı olmasın. Biz dünyada yaşayan soydaşımızın Azərbaycan vətəndaşı olsun, ya Azərbaycan vətəndaşı olmasın. Dünyada bax Orxan Zeynalov taleyini yaşamamasından ötürü hansı işləri görməliyik? Təbii maarifləndirmə aparmalıyıq. Azərbaycan Respublikasından gedən şəxslərə, mən hesab edən ki, dövlət sərhəd xidmətində, Azərbaycan Respublikasının vətəndaşları, onlar hansı ölkəyə gedirlərsə, bax, hansı bir cinayətin qurbanı olmamaq üçün, hansı problemlə üzləşməmək üçün maarifləndirmə bukletləri də vermək olar onlara, hansı bir informasiyalar vermək olar, ya onların biletlərinin arasına qoymaq olar, pasportlarının arasına. Bunu siz bir qeyri-hökumət təşkilatı təmsilçisi kimi deyirsiniz. Aha, bəli. Burada hakimiyyətin üzərinə nə düşür? Bax, mən dövlət sərhəd xidməti tərəfindən verilə bilər. Digər tərəfdən, dövlət bu həyətə keçə bilər. Digər tərəfdən isə, mən qeyd etdiyim kimi, yəni ki, dövlət vəsait ayıra bilər ki, xaricdə yaşayan, deməli, diasporalar sırf proqramlar hazırlaşsın, hüquqi sahədə hansı fəaliyyətləri həyata keçirəcək, onların bu sahədə hansı ekspertləri var, yəni ki, mədəni sahədə hansı fəaliyyətlər həyata keçirəcək, iqtisadi sahədə hansı fəaliyyətlər həyata keçirəcək. Təəssüf olsun ki, bizim təəssüflər olsun ki, bizim diasporlar daha çox mədəniyyət tədbirlərlə bağlı yadda qalırlar. Yəni ki, vətəndaşların hüquqları çox zaman arxa planda qalır. Ona görə də vətəndaşlar bu cür problemlərlə üzləşirlər. Yəni ki, vətəndaşların maraqlarının qorunması səviyyəsində dövlət bir hüquqi deməli proqram hazırlamalı və ona hüquqşünas ekspertləri cəlb etməlidir. Bəli, çox sağ olun Asimə xanım, maraqlı söhbət üçün. Mən sonda öz fikrimi də proqramı bitirmək istəyirəm. Mənə elə gəlir ki, Azərbaycan hakimiyyəti öz insanını ilk növbədə sevməlidir. Bugün Rusiyanın müxtəlif nöqtələrində yaşayan 2 milyondan artıq, bayaq Asimə xanım da qeyd etdiyi kimi, insanımız yalnız öz çörək pulunu təmin etməkdən ötürü, öz ailəsini saxlamaqdan ötürü o diyarlara, özə sırf kriminogen olan bölgələrə müraciət edib və orada qanuni və qanunsuz bir belə deyək durumda, yəni legal və qeyri-legal şəraitdə yaşayıb fəaliyyət göstərmək məcburiyyətində qalıb. İlk növbədə neftlə zəngin olan bu torpağımızın haqqını öz insanına qaytarmaq lazımdır, mənə elə gəlir ki. Bunun barəsində də mənə elə gəlir ki, Azərbaycan hakimiyyəti yenidən düşünməlidir. Sağ olun, soydaşı növbəti buraxılışında sizinlə görüşənədək. Allah amanında.